Boyunun qısa olmasından şikayətlənən insanlarla tez-tez qarşılaşırıq. Boyun qısa olması insanlara ən çox psixoloji təsir edir. Bunun üçün müxtəlif dərman preparatları qəbul edənlər də olur, idmana yazılıb boyunun uzanması üçün fəndlər edən də. Bir çoxları boyun inkişafının ləngiməsini gec hiss etdiyindən müalicələr effektiv olmur. Hazırda bu problemlə tək Azərbaycanda deyil, dünyada mübarizə aparılır. Northwestern Universitetinin antropoloq alimi William Leonard'ın araşdırmalarına görə sənayeləşmiş ölkələrdə boy artımı dayanıb. Leonard'ın fikrincə, hal-hazırda Amerikada boy ölçüləri 70-ci, hətta 60-cı illərdəki kimi qalıb. Artım müşahidə olunmuyub. Bəs necə olur ki, Şimali Avropalılar boy mövzusunda Amerikalıları bu qədər üstələyə bilib? Alimlər bunun səbəbini Amerikada sosial bərabərsizliklə izah edir. Hər kəsin sosial sığortadan istifadə edə bilməməsi müxtəlif xəstəliklərin yayılması ilə nəticələnir. Gələnir ki, bu da boy artımının ləngiməsinə gətirib çıxarır. 2016-cı ildə aparılan bir araşdırmaya görə kişilər üçün dünyanın ən hündür boy ortalaması Niderlandda qeydə alınıb. Təxminən boy ortalaması 1 metr 83 santimetrdir. Qadınlarda isə bu siyahıya 1 metr 70 santimetr boy ortalaması ilə Latviya başçılıq edir. Azərbaycana gəldikdə isə Dünya Səhiyyə Təşkilatının tərtib etdiyi boy normativlərinə əsasən ölkəmizdə kişilər 1 metr 60 santimetr, qadınlar isə 1 metr 50 santimetrdən aşağı boya sahibdirlərsə, onlar balaca boy hesab olunurlar. Biz ümumi boy standartlarını Dünya Səhiyyə Təşkilatının bizə təklif elədiyi, yəni ayrı-ayrı ölkələrdə apardıqları boy normativlərini bizə təklif eləyir. İqlimdən, qidalanmadan asılı olaraq boy müxtəlif ola bilər. Məsələn, Skandinaviya ölkələrində bilirsiniz ki, onlarda deməli hündür boyluq çoxdur. Asiya ölkələrində orta boy nisbətən aşağıdır. Bizim populyasiya isə bu iki deməli ərazinin orta göstəricisi səviyyəsindədir. Xüsusi cədvələ uyğun aparılan boy hesablaması zamanı hər iki valideynin boyu ölçülür. Bu zaman əldə olunan ortaq nəticəyə əsasən uşağın normal boyunun neçə santimetr olması müəyyənləşdirilir. Yəni hər iki valideynin boyu hündür, övladlarının boyu isə normadan qısa olarsa, bu zaman narahat olmağa dəyər. Boy artmasını ləngidən səbəblər arasında genetik faktorla yanaşı yanlış qidalanma da yer almaqdadır. Ən ağır səbəb isə ailə içi şiddətdir. Əgər uşaq daim stres içində böyüyürsə, bu onun boyunun inkişafdan geri qalmasına səbəb olur. Təəssüflər olsun ki, bir çox xəstəliklərdə olduğu kimi boy artımının ləngiməsini də vaxtında nəzarətə götürə bilmirik. Halbuki bu problemi həll etmək üçün zamanla yarışmaq lazımdır. Çünki xəstəliyin effektiv müalicəsi məhz 14 yaşacan mümkündür. Bu, məhz hormon müalicəsi zamanı daha ciddi təsirini göstərir. Bu uşağın 15 yaşı var. Zahirən belə baxdıqda boydan geri qalır. Amma boydan geri qalma səbəblərini araşdırmaq üçün sonrakı mərhələlərdə biz müayinələr eləyirik. Əlbəttə ilk növbədə biz bu uşağın boyunu ölçürük. Xüsusi boy deməli sentil xüsusi vasitələri ilə bu uşağın boyu hardasa 150 santimetrdir. Bundan sonra xüsusi cədvəllər var. Deməli bu cədvəllərə əsasən uşağın boyun çəkisini qeyd eləyirik və kağızla təsdiq eləyirik ki, həqiqətən də bu uşağın boyu geri qalır. Və sonrakı mərhələlərdə həm ananın, həm atanın boyu ölçülür, çəkisi ölçülür uşağın və uşaq müayinəyə göndərilir. Dünyada müalicəsi çox bahalı hesab olunan boy uzatma prosesində istifadə olunan hormonları hər kəs ala bilmir. Məhz bunu nəzərə alaraq xüsusi dövlət proqramı çərçivəsində yanvar ayından etibarən qeydiyyatda olan boy inkişafının ləngiməsindən əziyyət çəkən uşaqlara boy artıran dərman preparatı dövlət tərəfindən pulsuz verilir. Hal-hazırda dövlətimiz tərəfindən boy hormonlarla təmin olunma məsələsi çox yaxşıdır. Uşaqlar boy hormonu ilə təmin olunurlar. Yəni bunlar əvvəl müayinədən keçir, yoxlanılır, diaqnoz onlarda təsdiq olunduqdan sonra tibb müəssisəsinə göndərilir. Onlar üçün xüsusi kartalar, qeydlər açılır və onun əsasında bu uşaqlara boy hormonu deməli verilir. Hələlik Bakıda verilən dərman preparatının gələcəkdə bölgə xəstəxanalarında verilməsi də nəzərdə tutulub. Uşaqlarınızın gələcəkdə komplekslərdən əziyyət çəkməsinə səbəb olmayın. Mütəxəssislər valideynlərə tövsiyə edir ki, bu uşaq kimi oxşadı, boyu çıxmır ki, çıxmır deyərək oturub tapmaca tapmağa çalışmaqdansa vaxtında övladınızı müayinəyə aparın. Dövlətin xüsusi nəzarətə götürdüyü bu problemi gözünüzdə kiçiltməyin.